Başını dirəmi. Başını dirəmi, tələsmə. İki dənə möhkəm vur. Oba, bir də. Başını dirəmi ona. Başını qaldır. Saçını çıxardırdı. Böyrünə vur, böyrünə, möhkəm vur, böyrünə. Ayakla da vur. Başını dirəmi ona. Bir də, bir də. Soldan da vur, soldan da vur. Soldan da vur. Ayaklandı işte, ayaklandı. Otur Saniye! Otur Saniye! Otur Saniye!
Thank you very much for your support, your warm applause for all of the competitors of the 7th quarter.